Müasir İncəsənət Muzeyi bir sıra performans sənətinə yönəlmiş retrospektiv bir sərgü təşkil edirdi və onlar həqiqətən mövcud olmayan bir tarix və nəsil yaratmağa çalışırdılar. Mən çox şadam ki, Marina imza atmaq və bunu bizə ötürmək, öyrətmək üçün çox əvəslidir. Bu emalatxana və onun çalışmaları sənətçilər üçün dəyərli hazırlıq rolunu oynayır. Tədqiq olunan anlayışlardan biri də xarici mühitlə mətləşən ənənəvi təmizlik anlayışlarına meydan oxuyan təmizlik aktıdır. Performans sənətinin muzey kontekstində öz yerini necə tapa bildiyinə şahid olmaq heyranedicidir. Sərginin kulminasiya nöqtəsi gənc rəssamların bu həftə gərgin, çətin, maarifləndirici və bəzən məyus edici təcrübələrinin qarışığına çevrilmiş beş tamaşanın canlandırmasını əhatə edir. Şifahi ünsiyyətdən çəkinərək 3 saatlıq tapşırıqlarla məşğul olmaq və yataq otağını bölüşmək qrupumuzda unikal əlaqə yaratdı. Fiziki cəhətdən həssas olmaq Bir neçə görüşdə sadəcə şifahi qarşılıqlı əlaqə ilə əldə edilə bilməyəcək qədər dərin bir şəkildə əlaqəmizi möhkəmləndirdi. Mən əvvəllər heç qızıl yeməmişdim. Düşünürdüm ki, bəlkə bunu allergiyam olar və ya bir neçə gün yemək yemədikdən sonra buna bədənim necə reaksiya verəcək. Xoş sözləriniz üçün təşəkkür edirik. Seminarın sizə lazım olan strukturu və nizami intizamı təmin etdiyini eşitməkdən məmnunam çətinliklərə və böhrən anlara baxmayaraq görünən odur ki, təcrübə sizin üçün kifayətdir. Minnətdarlığınız üçün təşəkkür edirəm və səyahətinizin bir hissəsi olduğum üçün özümü xoşbəxt hiss edirəm.